Hər kəsə salam, kanalıma xoş gəlmisiniz. Saq qalmağın bir möcüzə idi. Ciyərlərimin 75 faizi şüşə olmuşdu. Yaxşı ki o anda düzüyə baxmamışam. Bütün gömcü idim. Ayaq üstə tura bilmirdim. Başına gələn bilir ki, nədir? Oğlum Kərim deyir ki, bilirsən, nə gündə idin? Axşam axbarı verir ki, bu sözləri əməkdar artist Mətanət İskəndərli Zahirla Günaydın proqramında deyib. Rusiyada koronavirusa yolxan müğənnisi xəstəxanada keçirdiyi çətin anlardan danışıb. 19 iyun reanimasiyada qaldım. Neçə gün yatmışam, heç nəyindən xəbərim olmayıb. Oyandım ki, əllərim, qollarım bağlı, dişim sınıb. Narkoz altında məni yatızdırıblar. Yanımda gündə bir xəstə ölürdü deyə mətanət İskəndərli Zahir və Günaydın proqramında qeyd edib